Qismət qrupunun rəhbəri Tural imicini dəyişdi. Adətən kostyumda gördüyümüz Tural bizlərə bu halı ilə reperləri xatırlatdı. Turalın görünüşünü köklü dəyişən isə sənət dostu Sədaqət Ulduz oldu. Deyil, bana çıxanı o əl gəlməmiş. Tural özünə stilist tapdığına görə sevincindən az qala uçurdu. Deyirsən, Sədaqət onu bu imic ilə əməli başda xoşbəxt edib. İmic makeup-ı tapdım, stilistimi tapdım. Həm müğənnə, həm stilist. Mən sənə demişəm ki, sən mənə qulaq assan, xeyir toparsan. Sədaqətə imicini həvalə edən Turalın ilk stilisti isə bir xalq artisti olub. O da kim olsa yaxşıdır. Başarılı. Sən və Səməd olma. Stilist deyil Səməd Səməd o. Səməd Səməd, Səməd müəllim həm mənim yaxın dostum, həm... O heç də stilistin deyil. Həm də stilistdə. Tərəflərin mehribançılığına elə yenicə şahid olmuşduq ki, Sədaqət bu sözləri ilə bizi əməlli başlı çaşdırdı. Çox dəyərli insandır, çox dəyərli dostdur. Yəni, burada deyini tərifləmirəm, ey özünə. Üzümü çevirəm, dalınca danış. Şovinsə adətdir bu, narahat ol. Dalca danışma, hə, nə bilim, eşi elədir də. Yoxsa sizin də aranızdan qara pişik keçib? Yox, biz elə bir şey olamaz. Yox, estağfurullah, estağfurullah olmaz. Turalla yaxın dost olan Sədaqətin bəs görəsən, taca görə Turalla sənətkarların kəllə-kəlləyə gəldiyindən xəbəri varmı? Qalmaqal, yəqin ki, Turalı narahat edirlər ki, səsini çıxardır da. Otağı sən özün qoya bilməz, otağı sənin başına qoymalıdırlar. Yeni kralın heç kəsin məsləhətinə ehtiyacı belə yoxdur. Taca qardan almışdın, mən eləsini axtarıram. Qarşısam qoyum sən, arada bir prakata taxım. Amma düşünməyin ki, tərəflərin ATV maqazini onlarla üz tutmasına səbəb ancaq show biznes söhbətləridir. Bir araya gələn iki dost duet mahnı ortaya çıxartdı. Dilo, dilo ilə sift eləmişik, növbəti bir dənə də yaxşı bir mahnımız gəlir. Bunu məclislərdə, toylarda, tədbirlərdə, kansı, hər yerdə oxumaq olar. Əlimə uçdu, getdi, mən gelib, üzüldüm, ürəyim, dilim, dilim. Uçda get, qaçda get, yarıma, uçda get, qaçda get, yarıma, yarıma, yarıma. Dilo, dilo deyən Tural, axır ki, öz dilosunu tapdı. Nəhayət ki, elə həm mahnıda öz dilomu tapdım, həm də ki, imiz makeup-ı tapdım. Mənə? Saysız, hesabsız duet təklifləri olub yəni. Deyirəm, çox sağ ol, yaxşı qəbul edirəm. Dilo, dilo, mən dilo, yarım salam. Mən dilo, çıxmışam da başına salam. Mən dilo, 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 mən dilo, yarım salam. Mən dilo, çıxmışam da başına salam. Mən dilo. Bax belə, bu da Tural və Sədaqətdən yeni xəbər.